Həzrəti Peyğəmbər salavatullah belə buyurur. Allah Teala buyurur. And olsun öz izzətim cəlalım, kibriyəm, nur və məqamın yüksəliyinə. Hər vaxt bir bəndə öz istəyini mənim istəyimdən qabağa salsa, mən onun işlərini pərakəndə vəziyyətə salaram. Dünyasını onun nəzərində cilvələndirib, qəlbini dünya ilə məşğul edərəm. Dünyadan ona təqdirində buyurduğum qədər əta edəcəyəm. And olsun öz izzətimə, cəlalıma, nuruma, əzəmətimə və məqamın yüksəliyinə, əgər bir bəndə mənim istəyimi öz istəyindən qabağa salsa, mən məlakələrimə əmr edərəm ki, onu hifz etsinlər. Yeri və asimanları onun ruzisinə öhdədar edərəm. Onun bütün ticarətlərinin arxasında dayanaram. Dünyanı istəməməsinə baxmayaraq, dünyanı ona əta edərəm.